Ayırba 24'ün canlı efirinde iş vaxtının ikinci hissəsinə başlayırıq. Bu hissədə əsas müzakirə istiqamətimiz turizm mövzusu olacaq. Odur ki, bizi izləməyə dəyər, biz ikinci saata start veririk, anonslarla sizi tanış edək. İcbari tibbi sığorta ilə bağlı vəziyyət bugün Milli Məclisdə müzakirə mövzusu oldu. Deputatların fikirlərini sizə təqdim edəcəyik. İtaliyada dəmir yolu və şəhər daxili nəqliyyat işçiləri ölkə ərazisində tətil elan edib. Etirazçılar peyvənd olunmaq istəyirlər. Palçıq vulkanları turizm kompleksi yaxın gələcəyə yatırılan sərmayədə unikal ərazinin turizm potensialını studiya qonağı ilə müzakirə edəcəyik. Rusiya bu dəfə Polşa səfirliyinin 5 əməkdaşının ölkədən çıxarılmasına qərar verib, diplomatlar mayın 15-nə dək ölkəni tərk eləməlidirlər. İndi isə sizi saatın əsas xəbərləri ilə tanış edəcəyik. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Gürcüstana səfər edəcək. Bu barədə Türkiyənin Gürcüstandakı səfiri Fatma Ceren Yazgan bildirib. Onun sözlərinə görə səfərin tarixi Gürcüstan tərəfi ilə razılaşdırılır. Gürcüstan Ukrayna sərhədində deslokasiyaya yönələn addımları alqışlayır. Bunu Gürcüstan Prezidenti Salome Zurabişvili Twitter hesabında yazıb. Beynəlxalq tərəfdaşların dəstəyi effektivliyini sübut edir, deyən Zurabişvili Gürcüstanın Ukrayna ilə sabitlik və ərazi bütövlüyü ilə bağlı eyni narahatlıqları bölüşdüyünü bildirib. Yaponiyanın baş naziri Yoshihide Suga ölkənin bir neçə prefekturasında COVID-19 pandemiyası ilə əlaqədar fövqəladə vəziyyət elan edib. Məlumata görə aprelin 25-dən mayın 11-nə dək Tokyo və Yaponiyanın qərb bölgələri olan Osaka, Kyoto və Hyogo-da xüsusi rejimə keçəcək. Fövqəladə vəziyyətlə böyük tədbirlər dayandırılır, qatar və avtobuslar həftə sonları və tətil günləri müəyyən saatlarda fəaliyyət göstərəcək. İtaliyada dəmir yolu və şəhər daxili nəqliyyat işçiləri ölkə ərazisində tətil elan edib. Nəqliyyat sektorunun işçiləri koronavirusa qarşı peyvənd olunmalarını tələb edirlər. Bununla əlaqədar olaraq iri şəhərlərdə avtobus, tramvay, metro və şəhər ətrafı elektrik qatarları axşam saatlarında 4 saat müddətində işini dayandıracaq. Dəmir yolu nəqliyyatında tətil 8 saat davam edəcək. Rusiya Polşa səfirliyinin 5 əməkdaşının ölkədən çıxarılması barədə qərar qəbul edib. Diplomatlar mayın 15-nə dək ölkəni tərk etməlidirlər. TASS İnformasiya Agentliyinin məlumatına görə Polşanın Moskvadakı səfiri Krzysztof Krajewski Rusiya Xarici İşlər Nazirliyinə çağırılıb və orada qərar barədə məlumatlandırılıb. Bildirilib ki, Polşanın Rusiyalı diplomatları qovmaq qərarına cavab olaraq Nazirlik Polşa Respublikasının Rusiya Federasiyasındakı səfirliyinin 5 işçisini persona non grata elan edib. Bu arada Avro 2020-nin Bakıda keçirilən oyunlarında azarkeş sayı stadionun tutumunun 50%-dən də çox ola bilər. Bunu UEFA-nın icraiyyə komitəsinin üzvü Sərvət Yardımcı bildirib. İki oyunumuzu Azərbaycanda keçirəcəyik. Onlar stadionun 50%-nin dolacağını təsdiqlədilər. Bunu 75%-ə qədər də artırmaq imkanları var deyə əlavə edib. Qeyd eləyək ki, Türkiyə Milli Komandası iyunun 16-sında Wales ilə, 20-sində isə İsveçə ilə Bakı Olimpiya stadionunda qarşılaşacaq. Başqa bir xəbəri də diqqətinizə çatdıraq. UEFA Avropa Çempionatının ev sahibi şəhərləri üçün yekun qərarını açıqlayıb. Avropa Futbol Qurumu İrlandiyanın paytaxtı Dublinin və İspaniyanın Bilbao şəhərinin oyunlara ev sahibliyi etməyəcəyini rəsmən bəyan edib. Belə, bu saatın əsas xəbərləri idi bölüşdüyü, amma hər an yenilənən xəbərləri diqqətinizə çatdıracaq. Təbii ki, sizi maraqlandıran xəbərlərdən söhbət gedir. Milli Məclisin bugün keçirilən iclasında deputat Qüdrət Həsənquliyev polislərin maaşlarının 2 dəfə artırılmasını təklif edib. Deputat qeyd edib ki, bu yaxınlarda prokurorluq orqanları əməkdaşlarının əmək haqlarının artırılması ilə bağlı qanunvericiliyə də dəyişiklik edilib. Son vaxtlar polis orqanlarının işinin çətinliyini nəzərə alaraq onlara öz mənəvi dəstəyimizi ifadə etməliyik. Və mən əvvəllər də bu məsələni qaldırmışdım. Hörmətli Sahibə xanım, bir daha bunu parlament tribunasından səsləndirirəm ki, biz bu yaxınlarda prokurorluq orqanlarının əməkdaşlarının əmək haqlarının artırılması ilə bağlı qanunvericiyə dəyişiklik etdik. Yəqin ki, bu gün də, yəni ikinci oxunuşda ona baxacaq. Amma hesab edirəm ki, polis əməkdaşlarının əmək haqları ən azı 2 dəfə artırılmalıdır. Hazırda ən az maaş alan dövlət orqanlarından biri polis əməkdaşlarıdır. Baxmayaraq ki, onların həyatı daha çox risk altındadır. Onların gecəsi, gündüzü yoxdur. Onlar daha çox işləyirlər, daha çox əziyyət çəkirlər, daha çox stresli həyatı yaşayırlar. Buna görə də onların əmək haqlarının ən azı 2 dəfə artırılmasına böyük ehtiyac var.
Biz ötən saatda icbari tibbi sığorta ilə bağlı ümumi vəziyyəti müzakirə etdik və qeyd etdik bu məsələ Milli Məclisdə də danışılıb. İcbari tibbi sığorta ilə bağlı layihə artıq pilot layihə olmaqdan çıxıb. Aprelin 1-dən bütün respublika üzrə tətbiq edilir. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Fazil Mustafa deyib. Deputat bildirib ki, əhali arasında çox böyük bir çaşqınlıq yaranıb, vətəndaş vergi ödəyirsə, pullu müalicə almalı deyil. 100 minlərlə vətəndaşın təyinat olaraq arada müalicə olunması, müayinə olunması açıq olaraq qalır. Bu olduqca ciddi məsələdir və gələcəkdə narazılıq yaradan əsas problemlərdən birinə çevriləcəkdir. Əgər bizdə hazırlıq yetərli səviyyədə deyilsə, onda vaxtı uzadaq 22-ci ildən olsun. Bunu formal olaraq qeyd eləməyimizin nə mənası var? Digər tərəfdən vətəndaşların xəstəxananı və həkimi seçmə hüququ tanınmalıdır. Bu olduqca vacibdir. Tutaq ki, sən gedirsən, hansısa bir müraciət edirsən, səni göndərir elə bir xəstəxaniyə ki, orada həmən tibbi avadanlıqlar yoxdur. Və belə bir vəziyyətdə bildirirlər ki, digərləri özəldir, özəldə müalicə olunma imkanı var, ora müraciət edə bilərsən, orada hər hansı bir vəsait ödəmdir. Əgər tutaq ki, Semaşqada bu vəsait 600 manatdırsa, qoy həmən 600 manatı mərkəzi klinik xəstəxaniyə ödəsinlər, qalan üstünü vətəndaş özü müalicə alırsa, onu ödəyə bilər. Və bu o deməkdir ki, bura ödənən vəsaitin, əgər bir hansısa bir fondun yaranması mümkün deyilsə, hələ indiyə qədər yaranmayıbsa, onda vətəndaşları bu formada çaşqın vəziyyətə salmaq yanlış bir nəticələr doğura bilər. Ona görə də mən hesab edirəm ki, bu məsələ üzərində düşünməyimiz lazım. Davam edirik iş vaxtını izləyirsiniz. Deməli, dünən ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevanın iştirakı ilə Abşeronda Palçıq Vulkanları turizm kompleksinin təməli qoyuldu. Ərazi neçə müddət idi fəaliyyət göstərirdi? Yəni, fəaliyyət göstərirdi o baxımdan ki, insanların ziyarət etdikləri yerlərdən biridir. Hətta fidan xatırlayırsan, xarici bir neçə kanal da mütəmadi olaraq oradan sujetlər, materiallar hazırlayırdı. Bundan sonra daha möhtəşəm olacaq ərazi və turistlərin ixtiyarına veriləcək, həm də Azərbaycan vətəndaşlarının. Əslində, bu məkanın, bu kompleksin Azərbaycanın turizm potensialına faydası necə olacaq? İstəyərdik ki, bir bunu danışaq. Ona görə də eksperti studiyamıza çağırdıq, dəvət etdik. Anar Həsənovdan söhbət gedir. Xoş gəlmişsiniz. Anar bəy, xoş gördük sizi. Palçıq vulkanlarının olduğu sahə, ərazi öz unikallığı ilə seçilir. Çünki dünyada baxdığımız zaman palçıq vulkanları o qədər də çox deyil və Qafqazda da Azərbaycan bu baxımdan seçilən bir ölkədir. Amma əsas məsələ indi odur ki, bu ərazidə bu turizm potensialı doğru qiymətləndirilib, orada lazım işlər görülsün və bunun təbliğatını doğru şəkildə aparaq. Bir turizm eksperti kimi dünyanın bir sıra ölkələrində gəzmişsiniz, verilişdən əvvəl siz bir sıra məsələləri bizə qeyd etdiniz. Bu ərazinin perspektivlərini necə görürsünüz və qeyd etdiyimiz kimi turistlər də gələrkən onlara cəlb etsin deyə burada necə bir infrastruktur qurulmalıdır? Əsasən, deməli, fürsətdən istifadə edib minnətdarlıq bildirirəm prezidentimizə ki, bu işdən şəxsən məşğul olub, diqqət yetirib, proyektin deməli, inkişafında özü iştirak edib. Deməli, onu bildirmək istəyirəm ki, bu çox gözəl bir layihədir. Yəni, turizm bazarı üçün yenilikdir. Çünki pandemiyadan sonra bir yeniliklər lazım idi. Burada müştərilərin əsasən məsafə paytaxtdan aralı olduğu üçün, deməli, gəzintidən sonra istirahət etməyinə, restoranların olmasına, maraqlı sərgilərin olmasına lüzum var. Və bundan başqa bizim biz turizmçilər kimi təklifimiz ola bilərdi ki, bu proyektlə paralel olaraq Qobustanın da o qədim dövrdən insanların deməli, cizdiyi rəsm əsərlərində deməli, bir proyekt içində göstərmək olar. Hər birini ehtiva edə bilsin. Bəli. Bundan başqa burada yəni, həm də tibbi turizmini birləşdirmək olar. Gələn müştərilər, misal üçün, palçı vulkanlarından vannalar qəbul edə bilərlər. Kosmetoloji olaraq deyilənlərə görə ki, üz maskalarından istifadə etmək olar və bunların satışını palçıq vulkanlarının kosmetika kimi
satışını orada icra etmək olar. Anar müəllim, Fidan da qeyd elədi, dünyanın əksər ölkələrində olmuşuz. Bu palçıq vulkanları turizm kompleksi xarici vətəndaşların diqqətini cəlb eləyən bir istiqamətdir, yoxsa yox? Bilirsiniz necədir, bu xaricilər əsasən bizlə əlaqə saxlayanda sual verirlər ki, sizdə nə var, qeyri-adi bir. Aha. Yəni, biz onlara əsasən Azərbaycanda olan neft vannalarını, naftalanı misal çəkirdik, palçıq vulkanlarını. Əvvəllər edirdi ki, palçıq vulkanlarını deyirdi ki, misal üçün, yolları əziyyətlidir, maşınlar, infrastrukturu daha da inkişaf etməyib. Buna baxmayaraq, insanlar gəlirdilər, burada deməli, bu palçıq vulkanlarına baxırdılar. Hətta elələri turistlər olurdu ki, təkid edirdi ki, həmin palçıq vulkanlarının içinə girmək istəyirdilər. Azərbaycanda da bizim plusumuz ondan ibarətdir ki, müsbət cəhətimiz. Dünyada deməli 2000-ə qədər palçıq vulkanı var. Bunun 350-si Azərbaycandadır və Azərbaycanda olan palçıq vulkanları əsasən aktiv palçıq vulkanlardır. Yəni insanlar canlı gəlib onu püskürən yerdə görə bilirlər. Özü də çox maraqlıdır ki, hamısı eyni anda püskürür. Mən orada ərazidə olmuşam, doğrudan da çox maraqlı bir görüntü yaranır. Hətta biz olduğumuz dönəmdə orada xaricilər də var idi. İstəyir, yox. Artıq o ayaqlarını həmin vannalara salmışdılar. Bəli, bəli. Çox turistlər təkid edirlər. Müəyyən həmin palçıqlardan götürüb özlərinə yadigar olaraq aparmaq istəyirlər. Yəni, bu müsbət bir proyekt olacaq. Yəni, Azərbaycanın dünyada yeni bir proyekt üzərində, turizm bazarında tanıdacaq. Anar bəy, az əvvəl Rəhmanın danışarkən onu qeyd etdiyi, xarici kanallarda da biz palçıq vulkanlarına bağlı materiallar görmüşük. Hətta bəzilərinə mən rast gələndə özüm düşünmüşəm ki, daha yaxşı təbliğat aparırlar sanki. Bu iş də əsasdır. Biz burada turizm potensialından kifayət qədər istifadə edə bilərik, amma bunun satılması məsələsi var, təqdimatı məsələsi var. Orada hansı peşəkarlar işləməlidir bu məsələdə ki, burada da qazanaq, qabağa gedək? Biz bu o dərəcədə bir fərqli bir proyekt deyil ki, misal üçün, xaricdən bunu təhlil edib müqayisə edək. Bir, əsasən yerli turizmlə bağlı olaraq mütəxəssislərin fikirləri öyrənilməlidir burada iştirak edənlərin. Turizm Nazirliyinin bununla bağlı proyektləri xaricdə təmsil etməliyik. Və burada gözəl senarilər mi deyim, kinolar mı deyim, buqletlər mi deyim, müştərilərə çatdırılmalıdır ki, düzgün izah olunmalıdır. Bunun müsbət cəhətləri, çünki həmin palçıq vulkanların deyilənə görə tərkibində 20-yə yaxın müsbət minerallar var. Və bunları müştərilərimizə kifayət qədər yaxşı çatdırsaq, təbii ki, çox maraqlı olacaq. Deməli, o palçıq vulkanları sahəsində kifayət qədər məlumatlı insanlar olmalıdır ki, turistlər gələrkən onlara bu haqda danışsınlar və təbii ki, bu da onları cəlb eləyəcək. Eyni zamanda ölkələrinə qaydanda da artıq Azərbaycanda gördükləri barədə, bu barədə də danışacaqlar ki, palçıq vulkanları barədə onun tibbi tərəflərindən danışacaqlar. Müsbət amilləri də əslində. Bəli, müsbət amilləri çox böyüdür. Çünki həmin ərazi də paytaxta yaxın olmağı daha müsbət amildir ki, yəni müştəri yaxınlıq baxımından bir çox turistlərin hamısı orada istifadə edəcək. Bax, Anar bəy, orada indi Qobustandı, açıq hava, daha doğrusu açıq səma altında bir muzeydir, çox yüksək səviyyədə təşkil olunub. Yəni, ora gedən turist bələdçilər tərəfindən əməli başlı məlumatlandırılır. Digər, yəni, orada bir digər qapalı muzey də var, yəqin ki, orada da olmuşuz. İndi bu palçıq vulkanları turizm kompleksi də demək olar ki, həmin ərazidə yerləşir. Başqa nəyi həmin əraziyə cəlb etməklə daha çox turist cəlb eləyə bilərik və ya həm də yerli turistlərin diqqətini ora çəkə bilərik? Bilirsiniz, bu efirdən öncə danışarkən bildirdim ki, biz, misal üçün, Sidney'də olan zaman o vaxtı aboriginlərin deməli, çəkdiyi rəsm əsərlərini etdik, gördük. Yəni, bu turu minimum 100-150 dollar mübadiləsində təşkil edirdilər. Biz o tura gedib iştirak edəndə yerdə hansısa bir qədimi heyvanın şəkili var idi. Yəni, onlar bunu o dərəcədə təqdimat eləmişdilər ki, yəni, bizdə bir həvəs yaranmışdı ki, bu nə olan müsəyidir? Bəlkə də ki, onu aboriginal çəkməyib. Bizim, yəni, o insanlar, o turistlər gəlib
Qobustanı görsələr, Palçıq vulkanını görsələr, yəni bu müqayisə olunan bir şey deyil. Bundan başqa mən eşitdiyimə görə deyirdilər ki, Azərbaycanda deməli paytaxtda yerləşən zorparkımız həmin hissəyə deməli köçürülməlidir Qobustana. Bu üçlük bir yerdə olsa turist həm Palçıq vulkanını, həm Qobustanda rəsm əsərlərini, həm də bizim mühitə uyğun olan heyvanat aləmini zorparkı görsə daha effektiv olar. Bu dünya təcrübəsində də görülən bir məsələdir yəqin ki. Bəli, dünya təcrübəsində mexanizmin birlikdə qurulması. Çünki hansısa bir dövlətə səyahət etdikdə onlar istər-istəməz öz zorparklarını, öz heyvanat aləmini ilk növbədə təqdim edirlər ki, bizim misal üçün zorparklarda olun, burada daha canlı olaraq görə bilərsiniz. Qiymət siyasəti bəs necə dəyişməlidir? Qiymət siyasəti deməli bazar tənzimləyəcək. Əsasən tələb təklif üzərindən deməli bu müəyyən ediləcək. Orada qurulan infrastrukturdan asılıdır bu. Yəni biz turist gəlib nə görəcək? Gördüyü xidmətə görə də qiymət oca formalaşacaq. Aydındır, biz Palçıq vulkanlarından danışdıq, daha doğrusu bu Palçıq vulkanları turizm kompleksindən söhbət açdıq. Bir də inşallah bu kompleks hazır olandan sonra sizinlə həm söhbət olarıq. Pandemiyadır və artıq peyvəndəmə prosesi də gedir. Yəqin ki, dünya yavaş-yavaş açılma gedəcək, insanlar yenə əvvəlki kimi səyahət edəcəklər. Necə ki, bir neçə il bundan qabağa kimi Azərbaycana kütləvi turist axını var idi, o günləri yenə də görəcəyik. Amma biraz dəyişik formada yəqin ki, çünki dünyada bu tendensiya müşahidə ediləcək. Turizm sektorunda hansı dəyişiklikləri gözləyirsiniz? Sırf Azərbaycan baxımından və dünyada hansı trendlər müşahidə olunacaq? Pandemiyadan sonra təbii. Pandemiyadan sonra hal-hazırda bu pandemiyanda müsbət cəhətlər oldu. Yerli turizm demək olar ki, daha inkişafa doğru getdi. Çünki təkan oldu. Təkan oldu, çünki xaricə gedirdilər yerli turistlərimiz. Məcburi halda yerli infrastrukturdan, yerli otellərimizdən istifadə etdilər. Məcburi halda amma. İndi məsələ odur ki, onlar məcburi halda artıq yerli turizmə müraciət ediblər. Məmnun qalıblarmı? Deyə bilərik mi ki, sabah sərhədlər açılandan sonra onlar müqayisə etdikdə haradasa heç olmasa yarı-yarı düşünəcəklər. Deyəcəklər, yox, biz burada da istirahat edə bilərik. Mən düşünürəm ki, növbəti bir il, iki il yerli turizm çox gözəl inkişaf edəcək. Bunun müsbət cəhətlərindən biri də odur ki, bizim yerli turizm turistlərimiz, misal üçün Şuşada işğaldan azad olunan regionlarda olmaq istəyirlər. Misal üçün Kəlbəcərdə. Ona görə də mənə elə gəlir ki, ilk növbədə insanların 30 illik həsrətidir və bundan istifadə olunacaq. Rəhman bəy, zaman-zaman turizm ekspertləri ilə həm söhbət oluruq və pandemiya başlayan dövrdən hər zaman qeyd edildikləri bir məsələ var ki, hər bir böhran bir fürsətdir və bu sualın cavabını daha çox nəticəni almaqda mən israrlıyam ki, Azərbaycanın turizm sektoru bu böhrandan istifadə edə bildikmi? Yəni, fürsət kimi yararlana bildik, nələri öyrəndik? Biz yararlana bildik, hal-hazırda bilirsiniz necədir, xaricdən bura, deməli, xarici turistlərin girişinə Azərbaycan dövləti olaraq rəsmi icazə vermir. Və bununla bağlı hal-hazırda müsbət mənfi cəhətləri təhlil edirlər. Otellər, misal üçün, müsbət cəhətləri oldu ki, otellərin zamanı oldu və otellərin təmiri ilə məşğul oldular. Yəni, daha xidməti daha da qaldırdılar. Rəqabət, deməli, güclü rəqabət yarandı daxili turistlərin içində. Və bu da bir müsbət halına gətirib çatmışdır. Təbii ki, yerli turizmin təşviqi məsələsi də burada var. Və ümid edək ki, irəliyən
mərhələlərdə daha yaxşı müsbət nəticələr əldə edirlər. Biz də sizi dəvət edirik və onlardan danışarıq. Çox sağ olun, biz sizə təşəkkür edirik qonağımız olduğunuza görə. Tamaşaçıların diqqətinə çatıraq ki, turizm eksperti Anar Həsənovla biz danışırdıq. Bizim əsas müzakirə istiqamətimiz Palçıq vulkanları olan ərazidə, hansı ki orada turizm kompleksi də yaradılacaq, potensialın dəyərləndirilməsi idi və bura turistlərin cəlbi istiqamətində hansı işləri görməliyik. Elə zamanımız qaldığı üçün biz pandemiya dövrü ərəfəsində turizm sektorunun vəziyyətini də dəyərləndirməyə çalışdıq. Proqramımız davam edir. Başqa bir istiqamətə keçid alaq. Bugündən etibarən startap şəhadətnaməsi almaq üçün mikro və kiçik sahibkarlıq subyektləri İqtisadiyyat Nazirliyi yanında Kiçik və Orta Biznesin İnkişafı Agentliyinə müraciət edə bilərlər. Mövzu ilə əlaqədar agentliyin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Vüsalə Quliyevanın açıqlamasını işləyəcəyik. Müraciətlər agentliyə yazılı formada və ya elektron qaydada təqdim edilməlidir. Müraciət etmək üçün müvafiq ərizə forması və lazım olan digər sənədlər barədə məlumatlar agentliyin rəsmi internet səhifəsində yerləşdirilib. Qeyd edək ki, startap şəhadətnaməsini alan mikro və ya kiçik sahibkarlıq subyektləri Azərbaycan Respublikasının vergi məcəlləsinə uyğun olaraq şəhadətnaməni aldıqları tarixdən innovasiya fəaliyyətindən əldə etdikləri gəlirlər üzrə mənfəət və gəlir vergisindən 3 il müddətinə azad edilir. Startap şəhadətnaməsi gəlir və ya mənfəət əldə etmək məqsədi ilə istehsal olunan, innovativ təşəbbüsə əsaslanan, rəqabət qabiliyyətli, eləcə də digər startap məhsulu ilə eynilik təşkil etməyən məhsul və ya xidmətlərin istehsalı üçün təqdim edilir. Startap şəhadətnaməsini əldə etmək üçün Kiçik və Orta Biznesin İnkişafı Agentliyinə daxil olmuş ərizə həmin gün qeydiyyata alınır. Ərizəyə və ona əlavə edilmiş sənədlərə agentlikdə ümumilikdə 30 gün müddətində baxılır və sənədlər qiymətləndirilməsi üçün ekspertlər şurasına təqdim olunur. Ekspertlər şurasının rəyi əsasında agentlik startap şəhadətnaməsinin verilməsi və ya verilməsindən imtina edilməsi barədə qərar qəbul edir. Canlı efirimiz davam edir. Başqa bir məsələ var, onu da danışmaq istəyirik. Bu məsələ Milli Məclisin iclasında da bugün danışılmışdı və yeni bir qərar var. Söhbət Azərbaycanda işə qəbul edilərkən dövlət sosial sığorta şəhadətnaməsinin istədilməsi tələbinin aradan qaldırılmasından gedir. Tam olaraq mövzunu əhatə etməyə çalışacağıq və Dövlət Sosial Müdafiə Fondunun mətbuat katibi Rəşad Mehdili hazırda bizi birbaşa bağlantıda gözləyir. Rəşad bəydən soruşacağıq məsələnin təfərrüatlarını. Efirimizə xoş gəlmisiniz, xoş gördük sizi. Hər vaxtınız xeyir, mən də sizi salamlayıram, tamaşaçılarınızı salamlayıram və sizin də bildirdiyiniz kimi artıq dəyişiklik təsdiqlənib və xüsusilə də qeyd edək ki, bu sahədə innovativ həllərin tətbiq olunması vətəndaşlara xidmət keyfiyyətinin artırılmasına hesablanmış əsas addımlardan biridir. Müasir dövrün müasir tələbləri var və heç şübhəsiz ki, müasir tələblərdə vətəndaşın xeyrinə olan sistemlərin tətbiq olunmasıdır və haqqında bəhs olunan mövzuya əsasən deyə bilərik ki, siz bilirsiniz ki, bu sahədə çox mühüm işlər görülür və xüsusən də vətəndaşlara elektron xidmətin göstərilməsi və elektron xidmətlərin keyfiyyətinin artırılması ilə bağlı işlərdir və bu işlərdən biri də bundan ibarətdir. Belə ki, deməli, dəyişikliyə əsasən onu xüsusilə vurğulayaq ki, nəticədə sosial sığorta, fərdi uçot və pensiya təminatı sahəsində funksiyaların bir-birini tamamladığı vahid dövlət pensiya təminatı sistemi formalaşdırılıb və həmin sistemin fəaliyyəti müasir tələblər səviyyəsində təşkil olunub. O cümlədən hər bir sığorta olunana fərdi şəxsi hesab açılaraq ödənilən məcburi dövlət sosial sığorta haqlarının bu hesablarda fərdi uçotun aparılması, yəni vətəndaşların pensiya hüquqlarına dəyər ifadəsini həmin uçotların məlumat bazasında cəmlənməsi deməkdir. Yəni artıq hər hansı bir şəxs özünün sosial hesabında, yəni fərdi uçotunda yığılan məbləği görməsi üçün xüsusi hər hansı bir daşıya ehtiyac yoxdur. Onlar rahat bir şəkildə e-sosial.az portalından istifadəyə verilib, artıq uzun illərdə bilirsiniz. Bura daxil olub rahat bir şəkildə bunu görə bilərdi. İndi isə vətəndaşlarımız artıq bu sosial sığorta nömrəsini, yəni şəxsiyyət vəsiqəsi ilə inteqrasiya olunub və bu fin nömrəsi inteqrasiya olunduğu üçün rahat bir şəkildə artıq onun topladığı kapitala da baxa biləcəklər. Yəni məsələnin elektronlaşması birbaşa olaraq bu xidmət keyfiyyətinin artırılmasına da gətirib çıxardır. Rəşad bəy, minnətdarıq sizə. Əgər mövzu ilə bağlı deyiləcək başqa fikir yoxdursa, bu yeniliyi alqışlayırıq və işlərinizdə uğurlar arzulayırıq. Qeyd edək ki, birbaşa bağlantıda Dövlət Sosial Müdafiə Fondunun mətbuat katibi Rəşad Mehdili idi.
Yenilən bəzi məlumatlar var, onu da diqqətinizə çatdırmaq istərdik. Kiyev İsrailin baş naziri Benyamin Netanyahu'ya Ukrayna və Rusiya arasında danışıqlarda vasitəçi olmağı təklif edib. Bu barədə Ukraynanın İsraildəki səfiri Yevgeni Karniyuçuk bir televiziya kanallarından birinə müsahibəsində bildirib. İsrail baş nazirinin bu ssenaridə mümkün vasitəçi kimi iştirak etməsini artıq xahiş etmişik. Çünki onun həm Rusiya prezidenti Vladimir Putinlə, həm də Ukrayna prezidenti Vladimir Zelenski ilə yaxşı münasibətləri var. Ukraynalı diplomat bildirib. Səfir qeyd edib ki, İsrail baş naziri bu təklifə yox deməyib və əlindən gələni etməyə çalışacağını söyləyib. Netanyahu'nun bu təklifi rədd etməməsi bizi çox sevindirdi. Əksinə, o buna marağını və kömək etmək istədiyini göstərdi. Rusiya ilə Ukrayna arasındakı münasibətlər hələ də gündəmin əsas mövzularından biridir. Sən yəqin ki, Vladimir Putin açıqlamasına rast gəldin. Qeyd etdi ki, Vladimir Zelenski nə vaxt istəyirsə gələ bilər ölkəmizə, oturaq söhbət eləyək, məsələləri aydınlaşdıraq. Hər halda yəqin ki, biz kimi böyük siyasətçilər və politoloqlar bu məsələləri uzun-uzadı hər zaman danışırlar. Gərək ki, bu məsələ indiyə qədər həll olunardı, oturub söhbət edərdilər. Dünyanın başı bu məsələyə qarışmazdı uzun müddətdir. Məsələlər müzakirə olunur. Bu arada gəlin özümüzdən də danışaq. Poliklinikalarda çalışan tibb işçilərinə yaxşı xəbərimiz var. Deməli, poliklinikalarda çalışan orta tibb işçisinin sabit əlavələri 80 manat, kiçik tibb işçisi üçünsə 40 manat məbləğində olacaq. Bunu İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İnvestisiya Şöbəsinin müdiri Yadigar Mahmudzadə deyib. O qeyd edib ki, poliklinikalarda çalışan həkimlər, cərrah olsun, terapevt olsun və s. bonus alacaqlar. Çünki onlar əhaliyə birbaşa xidmət göstərir və buna uyğun olaraq da bonuslarını alacaqlar. Əgər hər hansı poliklinikada ailə sağlamlıq mərkəzi formalaşacaqsa, o zaman orada çalışanlar da əlavə alacaq. Ailə sağlamlıq mərkəzində rəhbər vəzifədə işləyən həkimlər 480 manat məbləğində əlavə alırlar hazırda. Avro 2020 ilə bağlı bir xəbər də var. UEFA təşkilatçı şəhərləri təsdiqləyib. UEFA İcraiyyə Komitəsi Avro 2020-nin oyunlarının keçiriləcəyi şəhərlərin yekun siyasını artıq təsdiq edib. Təşkilatçı şəhərlərin sayı 12-dən 11-ə endirilib. Buna səbəb azarkeşlərlə bağlı təminat verməyən Dublindəki qrup qarşılaşmalarının Sankt-Peterburqa 8-də 1 final mərhələsindəki görüşün isə Londona həvalə olunmasıdır. Yeni səbəblər eyni səbəbdən daha doğrusu Bilbao'dan alınan ev sahibliyi İspanyanın digər şəhəri Sevilliyaya verilib. Münhen rəsmiləri isə maçlarda minimum 14.500 tamaşaçı qəbulu barədə təminat verib. Və qeyd edək ki, Bakıda daxil olmaqla 11 şəhərdə baş tutacaq Avro 2020 11 iyun 11 iyul tarixlərində keçiriləcək. Son zamanlar deyəndə artıq bir neçə ildir təhsil sahəsində olan diqqətimiz özünü nəticələrlə göstərir. Yeni məktəb binalarının inşası və s. Mən bunu nəzərdə tuturam. İsmayıllı rayonunun Basqal kəndində 2 mərtəbəli 432 yerlik, Masallının Qızlağaç kəndində isə 3 mərtəbəli 528 yerlik yeni məktəb binaları tikiləcək. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə istinadən report bu məlumatı paylaşıb. Məlumata görə hər iki tikintinin sifarişçisi təhsil Nazirliyidir, onların tikintisinə isə İsmayıllı və Masallı rayon icra hakimiyyətləri icazə verib. Bəli, verilişimiz davam eləyir. Bu arada bir məlumata diqqətinizə çatdıraq. Rusiyada qanunsuz yaşayan azərbaycanlılar işlərini leqallaşdırmalıdır. Bu sözləri Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Arzu Nağıyev deyib. Məlum məsələdir ki, 15 iyuna qədər demişdilər ki, nə qədər orada qanunsuz yaşayan vətəndaşlar varsa, digər dövlətlərin vətəndaşları, onlar dövlətin ya leqallaşmalıdırlar, ya da o Rusiyanı tərk etməlidir. Sadəcə olaraq öz hüquqi statuslarına qayıtmalıdırlar. O rəqəmi də mən deyim, Azərbaycan 120 min, Ermənistan 61 min, Qazaxıstan 49 min, 115 min Qırğızıstan, 247 min Tacikistan, 332 min Özbəkistan, 152 min Ukrayna vətəndaşı. Ümumi hesabla mən hesabladım, bu 1 milyon 176 mindir.
iyun ayının 15-nə 2 ay qalıb. 2 aya bunlar bu dövləti nə tərk etmək iqtidarında deyirlər, nə də onları heç kim oradan deport edə bilməz. Sadəcə olaraq bu rəqəmlər elə rəqəmlərdir ki, hər bir oradan sərhəddi keçən Azərbaycan vətəndaşı və digər vətəndaş o işi ilə bağlı digər istiqamətdə müvafiq orqanlara müraciət edərək öz orada olma məsələsini leqallaşdırmalıdırlar. Davam edirik. Yenilənən xəbərlər var. Təbii ki, biz həm ictimai, siyasi, sosial və iqtisadi məsələlərdə çalışırıq ki, sizi bütün proseslərdən xəbərdar eləyək. Çinlə ixracımızda, Çinə daha doğrusu ixracımızda kəskin artım qeydə alınıb. Bu ilin yanvar-mart aylarında Azərbaycanla Çin arasında ticarət dövriyyəsinin həcmi 428 milyon 269 min Birləşmiş Ştatlar dolları təşkil edib ki, bunu da 2020-ci ilin eyni dövrünə müqayisə etdikdə 1%-lik artım müşahidə edilir. Dövlət Gömrük Komitəsinin dərc etdiyi göstəricilər var və bu göstəricilər əsasında aparılan hesablamalara görə hesabat dövründə ixracın həcmi 115 milyon 784 min dolar təşkil edib ki, illik müqayisədə 63,4% çoxdur bu göstərici. İdxal isə 312 milyon 485 min dolara bərabər olub. İllik müqayisədə 11,5%-lik burada azalma müşahidə edilir. Nəticəyə gəlincə isə cari ilin ilk rübündə 196 milyon 701 min dollarlıq mənfi ticarət saldosu yaranıb ki, illik müqayisədə bu göstərici 30,3% azalıb. Bu arada vaksinasiya prosesi başlayandan bəri insanları bu sual maraqlandırırdı ki, görəsən vaksin vuran və vaksinasiya prosesində iştirak edən tibb işçiləri əlavə pul alacaqlar, yoxsa yox? Bu suala aydınlıq gətirilib. Deməli, vəziyyət belədir. İcbari Tibbi Sığorta üzrə Agentliyin, Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Aynurə Əhmədova İcbari Tibbi Sığorta sistemində tibb işçilərinin əmək haqlarının hesablanması qaydası mövzusunda çıxış edib. O bildirib ki, yalnız koronavirusla mübarizədə iştirak edənlərə əlavələrin verilməsi nəzərdə tutulub. Çünki vaksinasiyada iştirak edən tibb işçiləri sağlam insanlarla işləyirlər. Onlar koronaviruslu xəstə deyillər. Əhmədova əlavə edib ki, Bakıda çalışan tibb işçiləri icbari tibbi sığorta əlavəsini may ayında alacaqlar. Narahatçılığa heç bir əsas yoxdur. Yəni, uzun sözün qısası, vaksinasiyada iştirak edən tibb işçilərinin əmək haqlarına əlavələr nəzərdə tutulur. Bu arada Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti işğaldan azad olunmuş ərazilərimizdə, o cümlədən Şuşa şəhərində aparılan yenidən qurma işləri zamanı yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə maarifləndirmə tədbirlərini davam etdirir. Daha doğrusu Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə aprelin 22-sində Qarabağ Regional Dövlət Yanğın Nəzarəti İdarəsinin əməkdaşları Şuşa şəhərində yerləşən yaşayış binasında yenidən qurma işləri aparan müəssisənin əməkdaşları üçün yanğın təhlükəsinə dair maarifləndirmə tədbirlərini keçiriblər. Biz bir neçə dəqiqə bundan qabaq Palçıq Vulkanları turizm kompleksinin əsasının qoyulmasından danışdıq və həmkarımız Nərmin Kərim hazırda həmin ərazidədir. Orada son vəziyyət necədir? Bunu bizə deyəcək. Nərmin, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, Rəhman. Hər vaxtın xeyir olsun, Fidan. Buyur, biz səni eşidirik. Dünəndən bəri dəyişən nə var həmin ərazidə və nələr planlaşdırılır? Rəhman, sənin də qeyd elədiyin kimi dünən biz ölkə başçısı İlham Əliyevin açılışı, daha doğrusu təməlini atdığı ki, siz hazırda bu kadrları görürsünüz. Operatorum Emil sizə hazırda bu görüntüləri göstərir. Dünən ölkə başçısı İlham Əliyevin təməlini atdığı Palçıq Vulkanları turizm kompleksinin ərazisində ki, gələcəkdə burada böyük bir turizm kompleksi fəaliyyət göstərəcək. Turistlərə böyük, belə deyək, turizm imkanları vəd eləyir. Hansı ki, buranın böyük turizm əhəmiyyəti var. Həm burada 3 növ fərqli turizm, belə deyək, daha doğrusu vulkanı seriləyə biləcəklər. Eyni zamanda burası Qobustan qoruğuna yaxındır. Bu da buranın turizm baxımından önəmini artırır. Amma tikintilərə nə vaxt başlana bilər və belə deyək, necə bir burada turizm kompleksi fəaliyyət göstərəcək? Hazırda mənim yanımda qonağım var, Azadə Hüseynova. Qoruqları İdarə Etmə Agentliyinin sədri hazırda mənim yanımdadır və bu sualları o cavablandıracaq. Hər vaxtınız xeyir olsun, Azadə xanım. Tikintilərə, belə deyək, tikintiyə nə zaman başlana bilər, burada necə bir turizm kompleksi fəaliyyət göstərəcək, bu barədə zəhmət olmasa məlumat verərdiniz.
Bildiğiniz kimi dünən Cənab Prezidentin səfərindən sonra müvafiq təlimatlar verilmişdi onun tərəfindən. Layihəyə Cənab Prezidentin düzəlişlərinə uyğun olaraq müəyyən dəyişikliklər olunaraq ən qısa zamanda bütün rəsmi prosedurlar icra olunmaqla layihənin icrasına başlanılacaqdır. Və layihənin tikintisi bir il müddətində icrası planlaşdırılır və dediğiniz kimi ən qısa müddətdə çalışacaq ki, tikilini kompleksin tikintisini bitirib təhvil verir. Bəs nə vəd eləyir bura turistlərə? Turizm kompleksi bildiyiniz kimi turizm kompleksinin tikintisində əsas məqsəd Azərbaycanın təbii sərvətlərindən olan Palçıq vulkanlarının turizm potensialını həm yerli, həm də xarici turistlərə tanıtmaqdan və Palçıq vulkanlarının turizm imkanlarını və təbliğatını həyata keçirməkdən ibarətdir. Turizm kompleksinin tərkib hissəsi kimi turistlərə müxtəlif əyləncələr və müxtəlif turizm fəaliyyətləri vəd olunur. Bunlardan kvadrası kılınan ərazidə gəzinti, digər Azərbaycanın, yəni qeyd olunmuş bu vulkanın ətrafında digər bildiyiniz üçün Palçıq qrupu vulkanları var. Həmin Palçıq qrupu vulkanlarına turizm marşrutlarının təşkil olunması, ziplinela Palçıq vulkanlarının yəni təsir olmadan, insan təsir olmadan biraz yuxarıdan səyahəti, müxtəlif kamp ərazilərinin salınması və s. bu kimi turizm fəaliyyətləri turistlərə təklif olunacaq. Ətraflı məlumat üçün təşəkkürlər. Rəhman və Fidan, bizim sizə bu saatda çatdıracaqlarımız bu qədər. Təbii əlavə suallarınız varsa eşitməyə hazırıq, amma daha sonraki belə deyək buraxılışlarda, daha sonraki xəbər buraxılışlarında bu barədə daha geniş reportaj təqdim edəcəyik. Nərmin, biz sənə təşəkkür edirik ən son məlumatları bizə çatdırdığına görə və artıq ikinci saatin tamamına gəlib çatırıq, amma bir xəbəri diqqətinizə çatdırım. Dövlət İmtahan Mərkəzi abituriyentlərə müraciət eləyib, deyib ki, sənədləri hazır saxlayın və yaxın vaxtlarda ali və orta ixtisas təhsili müəssisələrinə qəbul olmaq üçün ərizə qəbulu və imtahanlara start veriləcək. Bununla əlaqədar abituriyentlərə sənədlərini qaydaya salmağı tövsiyə eləyirik. Çox sağ ol məlumata görə. Belə, biz bitirək ikinci hissəni. Xəbərlərdən sonra qayıdırıq. Daha bir hissəmiz, bir saatimiz deməkdir. Görüşərik. Hələlik.